Sumqayıt Şəhər Mərkəzi Kitabxanası Uşaq Şöbəsinin, Heydər Əliyev Mərkəzinin təşəbbüsü və Şəhər Mədəniyyət Evinin iştirakı ilə Heydər Əliyev Mərkəzində Uşaqların Qayğısına Qalaq adlı layihə gerçəkləşib. Tədbiri giriş sözü ilə açan yazıcı kulturoloq Hafiz İmam Nəzərli, işıqlı sabahımızda mətin addımlayacaq, layiqli aydınların yetişməsi üçün uşaqların düzgün tərbiyəsinin və gərəkli dərəcədə maariflənməsinin əhəmiyyətindən danışdı. Sonra qadın təşəbbüsü və sosial problemlərin həllinə yardım ictimai birliyinin rəhbəri Zemfira Mustafayeva ölkədə, habelə şəhərdə uşaq və yeniyetmələrə göstərilən xüsusi qayğıdan söhbət açdı. Natiq, vətəndaş cəmiyyətinin formalaşması, mükəmməl kadr potensialının yetişməsi üçün uşaqların öz hüquq və vəzifələrini bilmələrinin gərəkli olduğunu söylədi. 15, 25, 26 nömrəli məktəbin şagirdləri uşaq hüquqları ilə bağlı aktual suallar verdilər. Heydər Əliyev Mərkəzinin direktoru Vüsalə Qurbanova, Mərkəzi Kitabxananın Uşaq Şöbəsinin müdiri Yecanə Hüseynova bu qəbildən olan tədbirlərin məktəblilərin gələcək inkişafına töhfə verdiyini söylədilər. Elvin Qudrətov, Şəmistan Fikrətli, Dünya TV.